Əzizlərimiz, yeni bir mənzildə hamınızı xoş gördük. Bugün sizə möhtəşəm təmirli, iki otağa düzəlmə, əşyalı və texnikalarla birlikdə satışa təqdim olunan bir mənzili təqdim edəcək. Mənzil 20 yanvar metrosunun çıxışında Melisa Park yaşayış kompleksində yerləşir. 18 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Tam təmirlidir. Təmirdən sonra demək olar ki, yaşayış olmamışdır. Hal-hazırda biz mənzilin qonaq otağındayıq. Qonaq otaq studiya tipli təmirlidir. Mətbəxlə qonaq otaq studiya amerikanka tipli təmir olunub. Bütün əşya və avadanlıqları ev sahibi tərəfindən qurulmuşdur. Mənzildə gördüyünüz bütün əşya və texnika mənzilin qiyməti daxildir. Bunu videonun sonunda sizlərə qeyd edəcəm. Salıoğludan uqlavoy divanımız, televizorumuz, soyucu sistemimiz, kombimiz, çılçıraq və pərdələrimiz hamısı hazır vəziyyətdədir. Burada mənzilin mətbəxi yerləşir. Çox gözəl və bahalı bir materialdan istifadə olunmuş mətbəx mebelimiz var. Ev sahibinin vurğuladığı boş soyucusu 2600 manat dəyərində və 1500 manat dəyərində olan draft paltar yuvanı mənzildə qalacaqdır. Tam boyda mətbəx mebelimiz var gördüyümüz kimi. Mətbəx mebeli çox bahalı və keyfiyyətli materiallardan düzəlmişdir. Havalandırma sistemimiz də mövcuddur. Gördüyümüz kimi mənzil 20 yanvar metrosunun çıxışında Melisa Park yaşayış kompleksində 18 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. 50 kvadrat ümumi sahəyə malikdir. Burada mənzilimizin giriş hissəsi yerləşir. Giriş qapımızdan mənzilə daxil oluruq. Çox gözəl zövqlə təmir olmuş, dizayna uyğun şəkildə əşya və texnikaları quraşdırılmışdır. Girişdə solda belə bir dəhliz mebelimiz də vardır. Gördüyümüz kimi çox genişdir. Əşyalarınızı bura rahatlıqla yerləşdirə bilərsiniz. Burada gizli ayaqqabı rəflərimiz mövcuddur. Bunlar hamısı mənzildə qalacaqdır. Belə bir qardrobumuz da burada var. Girişdə sağda mənzilin sanitar qovşağı yerləşir. Sanitar qovşağımızda lazım olan bütün aksesuarlar vardır. Burada isə mənzilin yataq otağı yerləşir. Gördüyümüz kimi bütün işlərimiz hamısı zövqlə görülmüşdür. Bütün əşya və texnika quraşdırılıb hazır və işlək vəziyyətdədir. Yataq otağımızda da kifayət qədər qardrobumuz var.
Yataq otağımızdan da eyvanımıza çıxışımız var. Belə bir eyvanımız mövcuddur. Eyvanımız da cam balkonla yığılmışdır. Eyvanımızda nəyimiz var? 2 kondisionerimiz var. Paltar sərmə texnologiyası var. Kombimiz və qaz sayğacımız yerləşir. Eyvanımızın döşəməsi istifoldan ibarətdir. İndi isə keçək mənzilə. Mən mənzil haqqında ümumi məlumatı sizlərə təkrar qeyd edim. Mənzil 20 yanvar metrosunun çıxışında Melisa Park yaşayış kompleksinin premium şəkildə inşa elədiyi 18 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. 50 kvadrat ümumi sahəyə malikdir. Bir otaqdan 2 otağa düzəlmişdir. Əşyaları və texnikaları ilə birlikdə satışa təqdim olunur. Mənzilin qiyməti 95 min manatdır. Real alıcıya danışıqlar əsasında endirim olunacaqdır. Daha ətraflı və dolğun məlumat üçün aşağıda qeyd olunmuş əlaqə nömrəmizlə əlaqə saxlayıb məlumat əldə edə bilər və mənzilə əyani şəkildə baxa bilərsiniz. Buyurun, sağ olun, Allah alana və satana xeyir versin.